Ukraynanın Xarkov şəhərində küçə döyüşləri zamanı bir Azərbaycanlı həlak olub. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycanın Ukraynadakı konsulluğunda olan İctimai Siyasi Proseslər və Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adıgözəli bildirib. Hazırda şəhərdə ağır döyüşlərin getdiyini deyən Adıgözəli qeyd edib ki, ölən şəxs Azərbaycandan qonaq gəlib və küçədə atışma zamanı güllələnib. Adıgözəli həmçinin vurğulayıb ki, ötən gecə Odessa şəhərini tərk etmək istəyən həmvətənlərimizin avtomobil karvanı diversiya qrupu tərəfindən atəşə tutulub. Nəticədə 3 Azərbaycanlı dünyasını dəyişib. Vladimir Putin Rusiyanın Ukraynadakı müharibəsi ilə bağlı qeyri-qanuni qərb sanksiyalarına cavab olaraq Rusiyanın strateji çəkindirmə qüvvələrini, o cümlədən nüvə potensialına cavabdeh olan bölmələri yüksək hazırlıq vəziyyətinə gətirib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Financial Times məlumat yayıb. Bildirilib ki, bu barədə Putin Rusiyanın müdafiə naziri Sergey Shoigu və baş qərargah rəisi Valeri Gerasimova tapşırıq verib. Qərb ölkələri ölkəmizə qarşı təkcə qeyri-dost iqtisadi addımlar atmaq NATO ölkələrinin liderləri ölkəmizlə bağlı aqressiv bəyanatlar verirlər. Rusiyanın çəkindirmə qüvvələrini xüsusi növbətçi rejimə keçirməyə əmr edirən Putin deyib.